Necə yəni hardandır bu dəbdəbə? Mən özümü Elon Musk'la müqayisə eləmək istəyirəm. Bir qab yeməyə reklam edir influencerlar. Nə var burada? Şalından çıxıb nə var? Satqınlıq. Mənə yalan danışır. Sən yeməklə çox qazandın. Olanlar. Mənə o dönəm ölçülər çox aldı. Məncə etiraf eləməyin vaxtı gəldi. Bir neçə influencer var ki, blok listəmi dedim. Sildirdim onu. Əslində mən onları hamısını məhkəməyə verə bilərdim. Bunu mənə hədiyyə etmək istəyirlər. Onlar ki, səndə də şampunu qutaranda içinə süd doldurub belə eləyirəm, onu da eləyirəm. Məndə o qədər red flaglar var ki, satqınlıq edən hər kəs cəzasını almalıdır. Hollywoodda ulduz olmaq istəyirəm. Bunu sən niyə bura qoymusan ki? Çox qəşəngdir. Yox, heç qəşəng deyil. Verilişimizin altında ən gözəl şərh yazan izləyicimizə hədiyyə eləyərik. Salam, evimə xoş gəldiniz. Buyurun, keçin. Bizim tüm yarışmaya cevap edemeyelim bak kızlar. Demek ikisine profil. Biz iki qoç bugün birləşib. Yo hamısı verirsin emotsiyalarını saxladı. Hə, demirəm, oxumuram, yaxşı. Biz montaja gedirdi, olmuşdu. İndi o əvəz edilməyəcək. Ben montajlık işlerim olmayacak. Bunu da deyərsən. Çəkirsən də biz çək. Kel sayısıyla onu kel sayısıyla. Kat. Profilini atırıq. Sen mısın hadi yapalım danışın. Başlayaq da xahiş edirəm. Başlayalım. Aha, da, hamazdır. Salam Aynişan xanım. Aynişan desəm mən canım. Ayni. Salam Ayni. Xoş gəlmisən demək istəyirəm, amma əslində biz sənin evimizə gəlmişik. Ona görə sən də bizim verilişimizə ilk qonağımızsan. Çox sağ ol ki, qəbul elədin və xoş gəlmisən. Biz də sənin evə xoş gəlmişik. Aysel, mən təşəkkür edirəm ki, siz məni verilişinizin ilk qonağı kimi görmək istəmisiniz. Çox sevinç hissindəyəm və arzu edirəm ki, verilişiniz çox baxılsın, çox sevirsin. Əvvəlcədən demək istəyirəm ki, heç bir təqdirdə danışmaq istəmədiyin mövzulara toxunmaq istəmirəm. Lakin nə zamansa özünün danışdığı və ya zaten hər kəsin bildiyi, amma sual kimi qalan mövzulara nöqtə qoymaq istəyirik. Ona görə bütün sualları sənə yönləndirəcəm. İstənilən təqdirdə montaj olunur və hər şey kəsilə bilər. İlk sual, 2025-ci il sənin üçün necə keçdi? Möhtəşəm. Bir sözlə mən deyərəm ki, mənim ən uğurlu ilim elan etdim özüm öz ilmimdə. Çünki ilk növbədə onu deyim ki, artıq evimin təmiri bitdi, evimə köçdüm və mənim illərdir arzu etdiyim qırmızı xalaya çıxdım Venesiya festivalında. Bunu artıq bütün Azərbaycan bilir. Yəni bu mənim ən böyük arzularımdan biri idi. Ona görə də mən rəsmi olaraq 2025-ci ili həyatımın ən gözəl ili elan edirəm və bundan da sonra düşünürəm ki, daha da gözəl olacaq. Ətrafımın 99%-i səni izləyir. Mənə maraqlıdır ki, sən kimləri izləyirsən? Təbii ki, indi mən bu sferanın içində olduğum üçün bir çox insanı sadəcə çox istədiyim üçün izləyirəm. Amma həqiqətən də kontentinin maraqlı olub olmaması mənim üçün çox vacibdir. Elə insanlar var ki, heç mən onları həyata tanımıram və yaxud heç onlar məni follow etməsələr də mən onları ilk follow edirəm. Çünki mənə maraqlı gəlir. İndi o məni istəyər izləyər, istəməz izləməz. Misal üçün modanı da çox sevirəm, Instagramda izləməyi, motivasiya postlarını da çox sevirəm, dedektiv məlumatları da sevirəm. TikTokda daha çox bu yayılıb indi. Misal üçün hansısa bir neçə il öncə baş verən bir hadisədən danışır, hansısa bir influencer o faktları təzədən açıqlayır. Mənə çox maraqlı gəlir. Ümumiyyətlə fərqli kontentlər mənə maraqlıdır. Yetər ki, hər kəs o işini çox gözəl eləsin. Biz elə kontent var ki, öz hesabından izləmək istəmirsən. Məndə məsələn bəzən olur ki, istəmirəm həmin şəxs görsün ki, onun storiesinə mən girib baxmışam və mənim bunun üçün başqa digər belə deyək, fake hesabım var. Onunla girib daxil olub baxıram. Bəs səndə belə bir hesab varmı ki, sən oradan girirsən və baxırsan və son olaraq nəyə baxmısan? Mənim fake accountum var. Amma o birisi telefonumda deyil, telefonumda heç işlətmirəm. Orada var. Oradan da girib baxdığım, mən belə deyim ki, mən insanları izləmirəm fake-lə. Mən daha çox nəsə almaq istəyəndə, misal üçün, fake-lə yazıb alıram. Niyə? Çünki çox vaxt öz adına yazanda bunu mənə hədiyyə etmək istəyirlər. Və ona görə də mən o yanlış, həm onlar yanlış. Anladı ki, hədiyyə. Bəzən olur ki, həmin adamlar yanlış anlaya bilirlər səni. Düşünürlər ki, sən ona yazırsan ki, onlar sənə hədiyyə versinlər. Ona görə də öz adımla yazmıram çox vaxt və yaxud da ki, elə yerlər var ki, mən onları reklam etmək istəmirəm, misal üçün. Amma məhsulu almaq istəyirəm. Ona görə də fake-lə yazanda mənə daha rahat olur. Çünki öz adımla yazacağım, o mənə təklif edəcək hədiyyəni mən qəbul etməyəcəm, o mənə inciyəcək. Bu mövzulara girməmək üçün ən rahat yol seçmişəm ki, fake-lə sifarişlərimi verim rahatlıqla.
Super. Bunun adını hətta fake qoymaq olmaz. Bu sadəcə sənin üçün digər hesabdır. Əgər mümkünsə bizə bir qısa bir ev turu eləyəsən. Aha, sevə-sevə. Başlayaq. Keçək. Həmin o məşhur mətbəx çox qəşəngdir. Burada belə qabları yerləşdirmişəm. Qarışıq olanda məncə daha belə qəşəng görsənir. Və əsas da odur ki, aldığım bütün qabları istifadə edirəm. Yəni uşaqlıqda biz öyrəşmişdik axı baxaq qablara. o möhtəşəm bir şeydir. Mən istəmədim. Mən dedim ki, mən aldığım bütün qablar istifadəyə yararlı olmalıdır. Uşaq vaxtı çünki mamalar hamısı yığırdı ki, qonaq gələndə bunu istifadə eləmək. Mən nabort həmişə hər şeyi çıxardıram ki, 100%. istifadə olsun. Çünki ürəyim qalırdı ki, necə yəni qonaq gələndə, niyə onun üçün yaxşı qab qalacaq? Bir də adamın gözü könlünə oxşuyur da. Məsəl üçün hər dəfə fərqli qablarda, nə bilim, süfrəni bəzəyəndə fərqli bir atmosfer yaranır. Evində elə bir sanki ilk dəfə də olursan hər dəfə. Çünki hər gün bayramdır. Aynen, hər gün bayramdır. İnsan ilk özünə belə gözəl şəkildə qulluq etməlidir ki, özünə dəyəri artırsın və həmçinin də sevdiyi insanlara da. Ye. Rəylər rubrikasına xoş gəlmişik. Glutensiz, şəkərsiz tortumuzu yeyək. Bəli. Burada sizin reklamınız ola bilər. Sənə gələn rəyləri göstərəcəm. Çox axtardım, çox baxdım. Fira 1974. Akkauntlarda Düşünürəm ki, təvəllüdüdür. Hardandır bu dəbdəbə? Bu cür bahalı ətirlər, geyim, keçim, hamısı brend 10 dənə ətiri birdən açır. Nastinka da cavab verir ki, reklamdır, özünün deyil. Özünündür. Nətər cavab verim ki? Nə şiş yansın? Əlbəttə özümündür. Hamısı özünündür. Hamısı özümündür. Hətta o qədər çox olur ki, mən özüm Zaten hədiyyə işi verirəm. odur ki... Yəni, mən influenceram. Birincisi, təbii ki, mənə markalar hədiyyə göndərir. İkincisi də ki, mənim rəfiqələrim də mənə çoxlu hədiyyə alır. Üçüncüsü də ki, özüm də ala bilərəm. Yəni, necə yəni, hardandır bu dəbdəbə? İllərdir işləyirəm, əziyyətini İşləyən çəkirəm. insan üçün dəbdəbə də olar, hələ azdır. Daha çox olacaq. Daha da çox olacaq. Nastinka ilə Fira izləyin. İzləyin, izləmədə qalın. Bir xanım yazır ki, mən də beləyəm. Kablukumu geyinməsəm kuxnaya girə bilmirəm. Nə gözəl, nə gözəl. Mən sevinirəm ki, o da bizim komandadan. Bizdəndir. Hə, bizdəndir. Çox sevinirəm. Diktaban forever. Mütləq. Mən bu dəqiqə narahatam. Şəp-şəplidən narahatam. Mən nətər oturam, burada həziyyət çəkə-çəkə, mütləq. Əlif Xanov yazıb ki, Bəy? Bəli. İnşallah gələn il yoldaşınla bir yerdə bəzəyəsən yolkanı. Digər xanım da yazıb ki, beyni dincəlir, uşaq zırıltısı yox. Məncə onlar bir-birinə çox uyğun gəlirlər həmin bəylə xanım. Ay şey, ümumiyyətlə bəy niyə bəy işlərinlə məşğul olmur, gedir belə. Əslində pozitiv bir şey arzulayıb sənə. Gələn il özdədir. Gələn il. Peki heç mən gələn Peki istəmirəm. namizəddir. Özünü göstərir namizədlər ki- var Aysel. Mən sənə bir gün onu xaysiyə atdığım kimi sənə də atarım. Tamam. Zırıltısı özdə. Uşaq O yəqin o moment uşağı ağlayırmış. Əsəbi olub gedir biraz. Təsəvvür elə videonu çəkirsən, o da belə baxır Mən ki, uşaq sevirəm. steak falan, ifonda da uşaq zırıltısı. Uşaq sevirəm mən əslində, amma sənin oğlun kimi Zırıltısını sakit uşaq sevirəm. Mən o zırıldayanda mən onu elə sizin yanınıza gətirib qoyub qaçaram. Bir xanım yazır ki, bu videodakılardan bizdə ancaq mətbəx var. Heç nə olmaz, o gün olar, hamısı olar. O gün olar, hamısı olar. Hamı da birinci... Çox gülmüşəm. Bir dəfə də yazıblar ki, bunlardan bir dənə su var evdə. Rutin falan çəkən. İrana xanım yazır ki, Ay Nişan xanım, sizdə də kuxnada su açanda hamama gələn su soyuyur. Soyur, hə. Soyur. Məndə eyni vaxtda necə olurdu? Məndə tək yaşadığım üçün eyni vaxtda iki yer açılmır. Amma bir dəfə vannaya su doldururdum. O anda gəldim kranda da nəsə açanda, bu birisi tərəfdə kranda da nəsə eləyirdim. Gördüm ki, orada su soyudu və azaldı. Yəni ki, hamının evində. Yəni bu normal bir şeydir. Ay Nişan xanımda da. Mənə hərdən yazdılar ki, səndə də şampunu qutaranda içinə süd doldurub belə-belə eləyirəm. Onu da eləyirəm, hamısını eləyirəm. Mən heç qoyaram, sizdən geri qalır. Bir xanım yazıb ki, qabları gördük. Yeməkləri bişirən xanıma da təşəkkür edin. Kadra düşmür heç vaxt. Məncə etiraf eləməyin vaxtı gəldi. Yəqin məni belə prinsesa Diana falan bilirlər də. Amy yazır ki, anası ilə birgə qalsa yaxşı olardı.
Mən təklikdən çox qorxuram. Ha, o inşallah Özü tək qorxur qalmaz. təklikdən. Təklifi sən eləyir. Niyə mən nə fikir verirəm? Hamı öz arzusunu mənə şey eləyir. Hamı öz qorxularını da Pis mənə yaxşı. şey eləyir. Hə, hamı Özündə səni görürlər. Gəlin mən də elə eləyim. Deyim niyə filan kəs çox qazanır, mən məsəl üçün o qədər qazanır. Qazanır. Mən özümü Elon Musk'la müqayisə eləmək istəyirəm. Məsələn, o niyə məndən çox qazanır? Yazarsan ona da elə. Mən ona yazacağam ki, xeyir olar. Xeyir olar. Sən niyə məndən çox qazanırsan? Olanlardan məndə ancaq ev var. Hə, yox. Mən də işləyirəm də sənin kimi. Mane olur. Mən də bütün gün işləyirəm deyəcəm sənin kimi. Sən niyə məndən çox qazanırsan ki? Heç hansı kiməsə neqativ rəy yazmısan? Heç vaxt, heç vaxt. Hətta sevmədiyim insanlara belə. Heç vaxt durduq yerə kiməsə xoşum gəlməməzliyi yoxdur. Sırf mənim özümə xüsusən şəxsən problem yaşayan insanlar var ki, hansı ki var, az deyil və bir neçə influencer var ki, blok listemdədir. Aha. Hə. Amma soruşmada ki, baxanda belə 2 nəfər. gör, aha. 2 nəfər. Baxıb görəndə belə köhnə şəkillərə baxanda, orada bir neçə xanımla dostluq elədiyim zamanında. Niyə onları blok atmamış? Atma. Yaxın dostluq etdiyim insanları heç vaxt blok atmaram və ümumiyyətlə çörək kəsdiyim insanlara heç vaxt söz atmaram Instagramda falan. Ümumiyyətlə heç kimə söz atmıram, amma 2 nəfər var idi ki, belə üzümə görəndə Onlar blokdadır. Sonra göstərir. Yox, arxamca da başqa işlər çevirmək istəyirmişlər. Heç nə demədim. Halım da yoxdur onlara nəsə deməyə. Blok. Silindi. Mən bilirəm ki, aynı necə dostdur, onu azdan çoxdan indi qismət olub bilirəm. Amma mənə maraqlıdır ki, aynı dostluqdan səni silməsi üçün o deyirəm, o şəkillərə baxırdım, keçmiş videolar və s. Görsən heç silməmişəm videolarda, qalıblar orada. Hə, amma həyatından silmisən də, ondan da betərdi. Videonu silsəydin, həyatında saxlasaydın, ona yaxşı idi. Yəni ki, nə etmək lazımdır ki, aynı sənin dostluğundan çıxartsın? Satqınlıq. Mənə yalan danışıb arxamca iş çevirmək. İkiyüzlülük. Mən düşünmürəm o insanların bəziləri mənə ikiyüzlülük eləyiblər. Sadəcə məni itirməmək üçün mənə yalan danışıblar, mənim arxamca iş çevirməyə çalışıblar, amma elə onda itiriblər. Mən həmişə deyirəm ki, dürüst olsaydınız mənə qarşı, gəlib desəydiniz ki, bu belə yox, belədir, mən səni anlayardım. Amma mənim arxamca iş çevirmək, mənim arxamca plan qurmaq, məni fakt qarşısında qoymaq olmazdı. Mən çünki öz dostumla belə sevmədiyim bir insana görə dalaşaram əgər dostumun haqqına girərsəm. Və o halda ki, mənim dostum mənim haqqıma girib, mənə haqsızlıq eləyirsə və mənə satqınlıq eləyirsə, mən düşünürəm ki, bütün satqınlar cəzasını almalıdır. Eşref rüya. Eşitdi. Eşref də aynı tək. Aynı tək. Biri yazmışdı ki, kaş ki məni də saxlayan olardı. Aynı da cavab yazıb ki, Gəl səni saxlayım. Ondan sonra hamı yazırdı ki, məni saxlam. Mən özümü təklif eləmək istəyirdim. Gəl saxlayım səni. Kim mama qurban, gəl sənə baxım. Bu da hər cür kommentlər var. Təzəlikcə bir paylaşım eləmişdilər. Mənim üçün düzü qeyri-etik bir paylaşım idi. Harda ki, səndən xəbərsiz, icazəsiz və bir neçə orada influencer var idi. Onlara əlaqə saxlayıb, onların belə deyək, gəlirlərini soruşmuşdular və qonorarını soruşmuşdular. Halbuki insanlar belə dostları ilə belə bu məlumatı demək olar ki, paylaşmır. Hamı utanaraq, qorxaraq soruşur ki, maaşın nə qədərdir və s. Çünki bu qeyri-etik sayılır. Ayıb sayılır. Ayıb sayılır. Onu icazəsiz səs yazmasını yazıb paylaşmaq da. Əslində mən onların hamısını məhkəməyə verə bilərdim. Çünki gizlincə səs yazılıb, mənim menecerimin səsi yazılıb. Və ilk olaraq səni qoymuşdular. Amma mən o dönəm Venesiya festivalına hazırlaşırdım. Vallahi özüm heç negativlə belə kiçik şeylərlə yorulmaq istəmədim. Sadəcə insanların belə qəribə aqressiyası var influencerlara. Niyə? Çünki qazanırlar. Qazanan hər kəsə aqressiya var. Vaxt var idi, müğənnilərə qarşı bu var idi. İndi influencerlara keçiblər bu. Bu normal bir şeydir. Yəni bu, amma heç kim və deyirlər ki, çox asandır influencer olmaq və heç kim qarşısını almır. Gəlsin hər kəs influencer olsun. Ən azı o mənfi rəyləri dözmək və s. Əlbəttə, mən həmişə deyirəm ki, influencerlıq təbii ki, bir ağır bir şey deyil. Zövq alıram mən. Çünki mən bu peşəyə pul qazanmaq üçün gəlməmişəm. Mən bunu sevərək gəlmişəm və təbii ki, işlədikcə də gəlir əldə edirəm. Amma ona görə mən sevdiyim üçün mənim üçün heç bir vaxt yorğunçuluq kimi gəlmir bura. Amma ən böyük çətinliyi də hər cür insanın fikrinə dözməkdir. Çünki işdə işləyən ofisdə xanımlar biri o birisinə yanında desə ki, elə bir kök yarmışsan, sən ucu xətrivə dəyəcək ki, qalsın sən gün ərzində neçə dənə hər cür ruh halına sahib olan insanın sözünə dözməlisən. Məcbur.
O ki qaldı qonorarımın belə rəsmi olaraq açıqlanması məni narahat eləmədi açığı. Çünki indiyə kimi 100 dənə söz uydurub danışırdılar bütün influencerlar haqqında. Ən azından bildilər ki, özümüz kifayət qədər qazanc əldə edə bilirik və bizim heç kimə ümumiyyətlə ehtiyacımız yoxdur. Ən azı bir tərəfdən bir kütlənin beyni formalaşdı, artıq normallaşdı bundan sonra. Və vergimi verən adamam. Hər birində fərqli qonorar biz deyən bir adamlar da deyirik. Hamıya standart qonorarımızı deyirik və yəni vergilərimi də ən tez ödəyən insanlardan biriyəm ki, ona görə alnım açıq, başım ucadır. Yəni mənim heç vecimə də deyil. Yəni açıq da soruşsaydılar biz qonorarımızı deyərdik. Biz nə vaxt gizlətmişik ki bunu? Azından sevindim ki, belə şey də olsa, belə dolayı yola da olsa açıqlamalar olmağı yaxşıdır ki, insanlar bildi ki, ən azı influencerların qazancına. Çünki o qədər belə qəribə şeylər eşidirik. Bəziləri deyirlər ki, bir qab yeməyə reklam edir influencerlar. Halbuki biz harasa gedib otururuq misal üçün. İndi restoranın sahibləri də istəyirlər ki, bizə bir jest eləsinlər. Misal üçün nəyisə ikram edirlər və yaxud ümumiyyətlə hesab alınmır. İndi durub insanlarla kobud danışmayacaq ki, biz də onların qabağında borclu qalmamaq üçün nəyisə bir işıqlandıra bilirik. Bu demək deyil ki, bizim o bir boşqab çörəyə ehtiyacımız var. Sənin üçün bir bəydə red flag nədir? Məndə o qədər red flaglar var ki, mən heç bəyənəcəm. Qoç bürcü olar. Mən düşünürəm ki, mən bu gedişlə özüm üçün bir süni intellektlə nəsə yaradacağam. Red flag mənim üçün ilk növbədə ümumiyyətlə qız, oğlan fərqi yoxdur, simic olmağı çox böyük bir red flagdır. Əli açıq olmalıdır. Əli açıq olmalıdır. Niyə deyirəm? Çünki mən bir qız olaraq bu qədər ürəkliyəmsə, mənim ətrafımda olan rəfiqələrim bu qədər ürəklidirsə, mənim həyatımda olan insan da ürəkli olmalıdır. Əgər hər qəpiyini saya-saya xərcləyən insan, yəni düşünürəm ki, yaşaya bilmir ümumiyyətlə. Əgər bir insanın, biri var ki, sənin ümumiyyətlə imkanın çatmır nəyəsə, amma bir də var ki, sən qazandıqca sənin həyat keyfiyyətin artmırsa, demək ki, artıq sənin qazandığının da bir mənası yoxdur. Potensial yox. Yəni ki, əgər bir insan niyə qazanmaq istəyir? Nəsə ürəyimiz istəyən yerə getmək üçün, yemək üçün, geyinmək üçün, daha da yaxşı olmaq üçün. Və qarşımızdakı insanın ehtiyaclarını, ailənin də ehtiyaclarını qarşılaya bilmək üçün. Özdəki, misal üçün, münasibət sadəcə sevgililik dönəmindən ibarət deyil ki, sən düşünürsən ki, sabahsı gün sən bu ailə quracaqsan və insan yenə də belə simici qalacaqsa, bu nə uşağına pul xərcləməyəcək, nə yoldaşına xərcləməyəcək. Kişinin simici olmağı çox nə bərbad qadına, bir şeydir. nə kişiyə yaraşdıracağım bir mövzu. Kişi üçün ümumiyyətlə bərbaddır. Kişi üçün ümumiyyətlə bərbad bir şeydir. Bərbaddır, çünki görməmişəm bir qız desin ki, simic oğlandan xoşum gəlir. Heç kişilərin də simic kişidən xoşu gəlmir. Roza alsın, xoşlamıram kimi. Yox. Deyir, bəsindir. O da sənə çox mesaj yazıb təbrik də eləyə bilərdim səni prost. Bir dənə roza emoji. Kısaca. Elə oradan yazma. Direktdə yazanda da çox orada bir buket yaratmalar. Orada da bir dənə gül bəsin. Bəsin. Hə, red flag əsas budur. Başqa da təbii ki, indi o mövzulara təzədən girmək istəmirəm, amma xəyanət mənim üçün münasibətin bitişidir. Bu zaten məncə tabu mövzusu olmalıdır. Okay. Bəs 3 xüsusiyyət deyə bilərsən ki, ən vacib olan 3 xüsusiyyət. Məncə ürəkli olsun, qorxmaz insan olsun. Mən çox sevirəm qorxmaz insanları. Eşref Rüyanı izləyəndən sonra. Həqiqətən də mən çünki bir qız olaraq çox qorxmaz özümü hiss eləyirəm. Yəni mənim rəfiqələrim də bunu təsdiqləyə bilər, dostlarım da. Mən heç vaxt nədənsə qorxan bir adam olmamışam. Çox cəsarətlisən. Çox cəsarətlim. Mənə heç demirlər ki, aynı mənim nəsə problemim var. Mən özüm onlardan qabaq qaçıram. Ümumiyyətlə bir bəy olaraq dünyaya gəldim. Mən düşünürəm ki, mən bəy olaraq dünyaya gəlsəydim, mənim həyatımda olan xanım dünyanın ən xoşbəxt xanımı olardı. Hə, çünki sürpriz etməkləri sevirəm, çox diqqətçiləm. Yanımda bir dəfə söz de. Cömərd. Hə, onu unutmaram, onu. Hə, maşallah. Maşallah çox gözəl kişi olardı. Amma bitirmədim. Ürəkli olsun, ürəkli olsun. Savadlı olsun. Lazımı yerdə düzgün ifadə etsin. Çox fəxr edirəm elə bir insan olanda. Ümumiyyətlə məncə sən də bir bəydə beyin sevirsən. Hə, beyin ümumiyyətlə. Xoşdursan ki, gözəl danışanda. Yəni nə qədər yaraşıqlı olur olsun, əgər daxilində bir boşluq varsa, o yaraşıqlılıq ümumiyyətlə gözəllik də, çirkinlik də bir müddət sonra insanın gözünə görsənmir. Ona görə də onun kökündə nə olmalıdır? Bax, o kökə baxmalısan. Mərhəmət hissi olmalıdır, ürəyi gözəl olmalıdır. Yəni bu xüsusiyyətlər varsa bir insanda, artıq digərləri tamamlana biləcək bir mövzulardır. Çünki maddiyyat da elə bir şeydir ki, gəlir, bir gün çoxala bilir, bir gün azala bilir. Sağlamlıq da
yaxşı ola bilər, yaxşı olmaya bilər bəzən. Amma o ki kökü yoxdur, o ki tutunacaq bir dal yoxdur bir münasibətdə bir insanda. Bünövrə yoxdursa. Hə, artıq sən orada Heç nə axtarmır. nəyi qoruyacağıq ki, nədən danışacağıq? Əslində elə hamısını dedim. Ürəkli, mərhəmətli, savadlı, yəni. Bu nədir? Çox qəşəngdir. Bu mənim rəfiqəm mənə gətirib. Bu şamları söndürmək üçün imiş belə. Belə söndürürsən, dumanı da yayılmır və həmən sönür. Nəfəsimizi də ekonom eləyirik. Video gözdür. Mütləq. Bu jurnaldır, mənim adımlı, mənim dostum mənə hədiyyə eləyib. Çox qəşəng eləyib və içində də belə mənim şəkillərimdir hamısı. Arxada da, hə. Çox qəşəng şəkil var burada. Çox qəşəng, belə mama ilə şəkillər var, hə. Ayalı. Burada 40 günlüyəm. 40 günlüksən. Gör necə romantik baxıram amma. Çox şirindir. İndi olsaydı üz və emoji falan əlavə eləyərdilər. 100%. Gözdən çıxan ürəklər. O da ola bilər. Amma gözmüncük dəyməsin. Göz dəyməsin. Kaş özüm kimi uşaq olardı, indi oynadardım. Deyirsən. Nə vəbşədə uşağı özümkini nəzərdə tutmuram. Vəbşə uşaq olsaydı. Vəbşə uşaq olsaydı demişkən. Bir neçə gün əvvəl təzəlikdə sən bir post paylaşmışdın, manifest postu paylaşmışdın. Orada qeyd eləyirsən ki, arzularımın içində heç vaxt, yəni uşaqlıqdan, arzularımın içində heç vaxt ana olmaq və həyat yoldaşı olmaq olmayıb. Bu, yəni doğrudan da belədir və ya o uşaqlıqda olmayıb, hal-hazırda məsələn var. Çünki o uşaqlıq arzusu olaraq təbii ki, normal bir şeydir. Ola bilər ki, istəmirəm və amma hal-hazırda bu sual doğrudan da mənim özümə maraqlıdır. O sual. Bax, uşaq olanda mən həmişə arzularım böyük olub. Mən düşünürdüm ki, mən çox məşhur olmaq istəyirəm, mən ulduz olmaq istəyirəm. Hollywoodda ulduz olmaq istəyirəm, məşhur aktyorlarla bir nə bilim, hansı ki reallaşır. Bəzi bir qismi belə reallaşıb. Bir cəmiyyətdə olmaq istəyirəm, onlarla istəyirəm ünsiyyətdə olum. Amma mənim ətrafımda məhəllədə uşaqlar var idi, qızlar. Hamısı ki deyirdi ki, böyüyəcəm, ana olacağam, ailə quracağam. Hətta mamaları nə bilim bir dənə skatert almışdı. İndi kimi yadıma gəlir. Məndən balacaydı. Qız dedi ki, mən bunu cehiz aparacağam. Mən də belə şey olmuşdum ki, bu nə danışır da? Cehiz necə ola bilər? Amma mənə misal üçün hətta 19-20 yaşında qızınla bir dönəm olur. 18-20 araları, hansı ki elçilər çoxalır. Mənə o dönəm elçilər çoxaldı. Mən o qədər qorxurdum ki, birdən mama mənə ərə verər. Yaxşı ki də mənim mamam mənim həmişə təhsilimə önəm üstünlük verib və heç vaxt həmişə hətta arası pozulurdu bir neçə dostlarla, hansılar ki öz evladlarından istəyirdi ki, məni evləndirsinlər. Yəni ki, mən sevinirdim ki, mamam da məndən eyni düşüncədədir. İndi mi düşünürəm? İndi əlbəttə ki, mən birinci növbədə yenə bayaq qeyd etdiyim kimi özümə uyğun bir insanı ilk tapmaq, ona qovuşmaq istəyərəm. Əgər təbii ki, münasibət çox gözəl gedərsə, əgər görsəm ki, mən amma burada bir dənə nəyi qeyd edim. Bayaq deyirsən ki, bax Ayşə, sən deyirsən ki, indi istəyirsənmi? İndi istəyirəm mən təbii ki. Amma burada bir nüans var. Mən karyeramı daha çox sevirəm. Mən düşünürəm ki, mənim həyata gəlişim məni xoşbəxt edən daha çox uğurdur, şöhrətdir. Mən bundan xoşbəxt olan insanam. Və mənim həyatımda elə bir insan olmalıdır ki, bu mənim bu işığımı söndürməyə çalışmasın. Əksinə daha çox mənim yanım motivasiya olsun, mənim üçün nəsə etməyə çalışsın. O bilsin ki, mən buradan qidalanıram. O mənim bu yolda uğur qazanmağım üçün mənə dəstək olsun, çalışsın. Amma məni komplekslərə salan, məni söndürən, məndə olan işığı söndürən, mənim özgüvənimi azaldan insan mənə lazım deyil. Yenə də seçim qalsa ki, ailə qurum belə bir insanla, yoxsa karyera, mən təbii ki, karyeranı seçəcəm. Təbii ki, məncə məntiqlə zaten hər çünki bir mən bu qadın həyata bir dəfə gəlmişəm. Heç kimin fikri də mənim üçün maraqlı deyil. O yazırlar ki, sonra peşman olacaqsan. Olmayacaq. Mənim yerimə görə heç kim narahat olmasın. Ölkə olaraq o atmosferə salmaq hamını. İndi də məndən əl çəkmirlər izləyicilər. Bir peşmanam, bir dənə xoşbəxt pas paylaşım. Harda ki, mən çox xoşbəxtəm. Ərə get, uşağın olsun. Yəni bu mənə məsləhətləri ən yaxşısı verməyin. Çünki mən onsuz da onlara qulaq asası deyiləm də. Mənə vacib olan, məni sevən insanların, həqiqətən yanımda olan dostlarım, ailəm, anam, o insanların məsləhətidir. Onlar da mənə belə məsləhətlər vermirlər. Yəni məni tanımayan, random bir insanlar ailə qur, peşman olacaq, qocalırsan. Əgər evlənəndə qocalma prosesi dayanırsa, hamımız ailə quraq. Əgər biz ərə gedən kimi qocalmayacaqsa, yəni elə danışırlar ki, qocalacaqsan. Qocalaq da onsuz da belə də qocalar adam, belə də qocalar. 7 yaşa keçir. 7 yaşa, məncə tez bir sürəti bu. Çox qəşəngdir. Burada fransız qızlara özlə fikir ver orada. Məndə indi də o xasiyyət var. Hansı tərzdə geyim geyinirəmsə, ona uyğun manyeralarım dəyişir.
Fikir ver necə belə aristokratik duruşlar. Hələ onun 1998-ci il. Onun hələ burada biri də var, ikinci növü də var. Hə, bax bu. Baxın, eyni Çox bu. qəşəngdir. Qırmızı corabı siz indi geyinirsiniz. Mən onu o vaxtdan Vaxtdan poza geyinirəm. verirsən belə. Qırmızı dəbdə olan corab. Aktual. Bəli, özdə belə. Bu şləpanın sonra başıma yerləşmədi harasa. Burada nə şəkil var? Bəli, bəli. Azərbaycan ulduzları ilə o vaxt şəkillərim çoxdur mənim. Bunu sən niyə bura qoymuşsan ki? Çox qəşəngdir. Yox, heç qəşəngdir. Bunu məndən sən eyniyik. Ciddi deyirəm. Mən elə bilirdim ki, mənə çox yaraşacaq. Hadi sən bunu görmüsən. Çox qəşəng şəkil. Mən elə bilirdim. Onu altdan salmışam belə seçən. Amma məncə mən burada peşmanam. Üzə bax bir dənə. Deyirsən. Məncə peşmanam. Mama da Yaxşı, burada çox göstərim. qəşəngdir. Qadının iki peşmançılığı olur həyatda. Bir çolka, bir də karı. Aybəniz xanımın gözəlliyi. Mama elə bir face saplanıb. Aha. Belə bir şəkil var. Hə, orada kədərliyəm biraz. Çox qəşəng. Noyabr 1999-cu il. Ha, 8 Bakı yaşım. şəhəri. Çox qəşəngdir. Saçım da həmişə mama elə kəstirirdi. Yatıb yuxuda görürdüm ki, saçlarım uzundur. Elə sevinirdim. Sonra oyanırdım, baxırdım ki, qısadı, ağlayırdım. Kədərli notlara toxunaq biraz. İndi amma İndi saçlarından bütün şəhər danışır. saçlarım şəkil, önümdən çəkil, önümdən çəkil. Göstər. Hə, bu Sara Qədimovadır, Sara xanımın bağındayıq biz. Bizim böyük sənətkarımız tez-tez gedirdi bağına. Burada da saç. Sonraki saçların, xəyallar. Hə, Onu da manifest eləmişsən. görürsən, manifest etmişəm. Çox qəşəngdir. Mənim saçlarım çox gür olub həmişə. Mən məktəbdə də ümumiyyətlə saçlarımla tanınıram. Mənə indi yazırlar ki, sizin saçınız əvvəl nəzik idi, neynədir saçınız qalınlaşdı, yəqin qaynaşdı. Mən saçım əslində həmişə gür olub. Sadəcə bir dönəm oldu ki, işləmlər falan elətdirdim və onlar saçımı ümumiyyətlə azaltdı, qırdılar, elədilər. Amma ümumiyyətlə genetik olaraq güclüdür saçlarım. Yəqin elə mama uşaq vaxt çox keçər eləyir saçımı. Deyirdi axı keçirən saç qalınlaşır, yumurta çəkirlər. Ona görə olmayır. 1990. Burada oğlan uşağına oxşuyuram. Sən duruşa bax. Oğlan uşağı. Özüm mənim oğlum o. Ayselin oğlunla mənim oxşarlığım dəhşətli dərəcədədir. Burada bir şəkil var idi, sənə ki, onu bura qoymamısan deyəsən. Orada tam ayaz idim, sənə göstərdim. Burada da oxşamıram. Burada da çox oxşursan, çünki burada sarışınsan. Hə. Burada sarışınsan, Ayselin ayazla mənim şəklimi yan-yana qoyarsan. Arxaya nəsə yazıb olmalı? Gözlərin isə Kiril hərfləri ilə. Gözəl müğənnimiz Azəri xalqının sevimli sənətkarı Aybəniz xanım Aşın və onun gül balası Aynişan xanım Quliyeva. Həyat həmişə sizə gülsün xanımlar. Ay Allah, fotoqraf 100% bunu. Çox qəşəngdir. Hə, mama burada mənim dodağıma pomada çəkibdi, belə durmuşam. Çox qəşəngsən. Mama mənim dodağıma nə bax pomada, Səyyad Əlizadə. Mənim ən sevimli mahnılarımdan biridir Bəyaz Gecələr, qıstaydı. Bu mənim ilk fotosessiyamdır. Hələ burada əlimdə gül də var biri, onu prosta tapa bilmədim. Bir gül. Bir gül. Bir gül. Elə o vaxtdan məncə mən onu manifestləmişəm. Artıqını görmürəm. Bu həmin şəkildəndir. Hə. Duruşa baxma hələ. Prinsesa Diana. Burada da mama pomada çəkmişdi deyən dodaqlarımı belə tuturam. Amma sənin dodaqların uşaqlıqdan Toppuş olub. toppuş olub. Amma mənə yazırlar ki, yanaqlarınızı kim eləyib sizin, dodaqlarınızı kim eləyib sizin, ümumiyyətlə başınızı kim qoyur. Adil. Niyə hamı düşünür ki, kimsə yanaqsız, dodaqsızdır? Düzdür, dodağıma keçən, ay sağ ol, Aysel jurnal. Birləşmiş Aysel və Aysel jurnal, ümumiyyətlə burada özümü oxşamıram. Mən bilmirəm, niyə mən burada belə görsənirəm. İçində özümü oxşuram ama şəkillərdə. Бываешь. Знаешь, на что похоже? Видела Тайра Бэнксон American Show? Вам нужно сделать один взгляд, одна фотка. У вас есть Kıvrım saç. Udiviti. одна фотка. Məncə bu barədə biraz danış. Nə danışım? Necə elə oldu ki sən? Çünki Aysel jurnalı o vaxt çox populyar idi. Aysel, mən o vaxt çox populyar idim. Okey jurnalının da üz qabığına çıxmışdım. Aysel jurnalında, ümumiyyətlə Avropada məndən çox danışırdılar. Eurovision milli seçimlərində iminli Eurovision fan klubları məndən çox danışırdı. Hətta Google-a girəndə ən çox məlumat məndən idi Avropada yazılan. Çünki düşünürdülər ki, mən gedəcəm. Niyə belə düşünürdülər, onu da bilmirəm. Mən hələ də gözləyirəm. Mən yaxşı ki getməmişəm. Yaxşı ki elə gözlə-gözlə düşünüblər. Çünki mən heç hazır deyilmişəm Aysel. Amma elə bilirdim ki, məndən yaxşısı yoxdur.
Burada özümə oxşuyuram. Bunlar daha realistik Aynişandır. 19 yaşım var burada mənim. Yaşım hep 19. İndi deyin neçə yaşım var? Quliyevam. Seçim turunda 200'lülük yalançılıq çox gördüm. Fikir ver. Mamanı çəkmişdim. Məncə gözləri oxşuyur. Oxşur. Oy. Aa! Bu həmin o şəkildir gözlər. Up. Hə, bu həmin Gələcək o şəkildə. Burada Aybəniz xanım çəkmiş. Mamanı çəkmiş. Uşaq vaxtı mən də düşünürdüm ki, rəssamlıqla davam edeyim biraz, məşğul olmağı. Bu kimdir? Nə yazmışam üstünə? Ya. Bu mənəm. Mən özümü belə görürdüm. Mən yüzümü belə görürdüm, onu da bilmirəm. Amma Bir deyim, belə dur baxaq. yox, burada çənəsi də var. Mən düşünürəm ki, mən bunu manifestləmişim. Çünki keçən il yox, 2 il bundan qabaq mən çolkalı və belə daha blond, düzdür, belə lap belə sapsarıdır. Amma mən biraz yəni belə blond saçlarım Bir olub. şey deyim. Sən uşaqlıq şəkillərində hamısı da belə dayanırsan ha. Elə ona oxşuyur. Burada da baxış belədir. Mən o şəkillərdə bilirsən də niyə elə dayanırdı. Mən şəkil çəkdirmək istəməyəndə, mama da mənə deyəndə ki, çəkəcəksən bu şəkili. Hə, mən mamadan qorxurdum deyə şəkil çəkdirdim, amma sifət edirdim hamısını da. Amma bəyənirmişsən ki, belə. Burada İlham Əquliyeva. Ice lady. İlham Əquliyeva xəşənir. Göyçənlərdən. İstəyirsən, əslində çəkirdək elə səs şeymək. Bu mənim yaratdığım qrup idi. Adı Karamelki idi. Aynişan, Safura, Şöfqət. Heç birimiz də birimizə oxşamırıq da. Ay Allah. Yox, Şəkil şəkildir. Məncə burada hardasa bu şəkildə yer olmalıdır. Yox. Qoy yerinə indi. Niyə? İndi o da belə şəkillər. Yaxşı. Safuradır, Eurovision'da təmsili. Safura Əlizadə. Safura Əlizadə. Mamamın tələbəsi idi. Biz bülbüllərdə birlikdə böyümüşdük və ümumiyyətlə hədsiz çox istədiyim rəfiqəm idi. Belə bacı kimi çox istəyirdim onu da. Hədsiz çox istəyirdim. Bütün gün öpürdüm onu, qucaqlayırdım. Hə, o da mənə eyni şəkildə var burada. Və onu həmişə düşünürdüm ki, çox məşhur bir ulduz olacaq düşünürdüm. Ona görə də onun şəklini manifestləmişəm. Onu da manifestləmişəm. Onun şəklini çəkmişəm və yazmışam ki, Superstar Safura. At Aynişan. Hə. İmzamı da atmışam. İmzamı da atmışam. O imzam vaxtdan dəyişib. Amma Sən deyim şey Avroviziya paltarına oxşuyur bax. əslində hə. Fikir ver. Göy. Смотри. Göy. Fikir versən. Eskizlər. Eskizlər çəkirdim. Sonra da dedim ki, dizayner olum. Yəni o Çox qəşəngdir. Bir dənə sırğa çəkmisən ha? məncə mən bunu tikdirəcəm bu yaxınlarda. Çox qəşəngdir. Məncə Hə, Fərsən. Biraz daha Azərbaycan sayaq, milli. buraları ornament falan ola bilər milli. Garfield'ımı niyə göstərmirsən? Göstərək. Я извиняюсь. Garfield. Gav-gav. Собака, которая делает gav-gav. Qav qavarəşə sabaka. Mövzusunda Ürəyim gedirdi bunun üçün. şəkillər. Aha. Bu Sinya rəsmini pizza. saxın biraz. Quyruğunu çatdırmamışam, yerləşməyib bura. Quyruğu yerləşməyib, arxasında var. Keçin düşün, çəkərəm onu. Aha. Budur, qav qavarəşə sabaka. Çox qəşəng 5 çəkməmişəm. qoyulub sənə burada. Mama elirdi də, mama qoydu 5 mənə. Bu da Garfield çəkmişdi. Поздравляю вас с Новым годом, Aynişan. Adımı da hər yerdə yazırdım. вас müraciət edirəm. İndi güya mən bu Aynişanam da. Aynişan Azərbaycanca. Güya Garfield sənə şey gətirib, hə? Pozdravляю вас. Çox qəşəng çəkirmişəm mən sənə də. Məncə də. İndi məsələn çox deyirlər ki, uşaqlıq nəsə mövzu açılan deyirlər ki, uşaqlıq travması. Sənin uşaqlıq travman var? Uşaqlığım asan olmayıb. Belə bundan başlayaq ki, mən indi daha çox uşağam, nəinki uşaq vaxtı. Hə, mən uşaq vaxtı mama xəstə olurdu çox vaxt və mən çox düşünən bir uşaq olmuşam. Yəni mən heç vaxt heç nə istəməmişəm valideynimdən. Anlayışlı. Hə, çox anlayışlı. Heç vaxt heç nə istəməmişəm. Həmişə düşünmüşəm ki, əsas mama yaxşı olsun. Çünki mənim anam zaten məni sevən ana olub həmişə və bilmişəm ki, əgər onun nəyisə imkanı çatsa, o mənə onu eləyəcək. Heç vaxt heç nə istəməmişəm. Yəni indi də heç vaxt, yəni 35 yaşım var, bir dəfə də bu cümlə qurulmayıb ki, mama mənə nəsə eləyərsən. Yəni bu cümlə heç vaxt qurulmayıb. Heç vaxt. Və ona görə də mama həmişə bunu deyir ki, mən evladımdan çox razıyam da. Mən həmişə çox anlayan evlad olub. Ona qaldısa travmaya, xüsusi bir travma sırf uşaqlığımda kimsə mənə yaşatmayıb belə də. Yəni amma
ümumi rahat uşaqlığımda olmayıb. Belə deyim ki, çətinliyim olur. Amma indi özünə o deyirsən ki, o uşaqlığı yaşatmağa çalışırsan. İndi çalışmıram, Aysel, həyat mənə yaşadır o uşaqlığı. Çünki kimdəsə əvvəl olur o, kimdəsə sonra olur. Ümumi yenə də deyirəm ki, empati hissim çox güclü olduğu üçün, mən hər şeyi çox düşündüyüm üçün uşaqlığımı yaşaya bilmirdim. Hər şeyi düşünürdüm sanki. Yəni bunu, yəni deyim ki, mənim anam bunu mənim üçün hiss etdirirdi. Yox, mənim anam mənə həmişə heç vaxt heç bir problemini şey eləməyib, nə var, nə yox, heç vaxt bildirməyə çalışmayıb. Yəni mən özüm çox hiss etməyə başlayırdım bunu və heç vaxt da artıq hərəkətlər etmirdim. Mən məktəbdə belə heç kim məndən şikayətçi olmur. Mən sinifdə, yəni əlaçı olmamışam məktəbdə, yəni super oxumurdum dərslərimi. Amma o qədər özümü yaxşı aparırdım ki, o qədər nümunəvi bir tələbə idim ki, məni hamı çox sevirdi. Məni bütün müəllimlər çox sevirdi, məni müdiriyyət çox sevirdi. Heç vaxt nədir ki, yəni mamamın adına söz olar. Mən burada məktəbdən gəlirdim, bəzən tez çıxanda da acırdım deyə məktəbdən. Deyirdim ki, olar, mən deyirdim, gedim evə yemək yeyim, yemək yeməyi sevəm. İndi də başlayanda dedim. İndi də elə olaram. Nə zaman yemək yeyim? Və dərsin ortasında otururdum, acırdım. Misal üçün, uşaqlar olurdu ki, tualet adı ilə gedirdilər, hansısa qaçırdılar da. Mən çox dürüst uşaq olmuşum, acırdım. Gedirdim müəllimin yanına ki, deyirdim, olar, mən çıxım. Deyirdi, harı? Deyirdim, mən çox acmışam, gedim dönər yeyim, olar, dönər yeyim. Deyirdi ki, get dönər yeyim. Gedib dönərimi yeyirdim. Məktəbdən heç vaxt qaçmamışam. Çox istəyirdilər səni. Uşaqlıqda almaq istədiyin, amma özünə ala bilmədiyin və ya sənə alına bilməyən şey, belə bir şey var ki, hansını ki, sən indi özünə istədiyin qədər ala bilirsən. Olur, bəzən, məsələn, məndə var idi belə bir şey ki, gözün qalır uşaqlıqda və sən bilirsən ki, sən onu hal-hazırda özünə ala bilmərsən. Qeyri-mümkündür. Günü bugün belə bir şeylər də olur, amma o zaman uşaq olanda insanın yaddaşında qalır. Sən amma indi hər şeyi o deyirsən ki, onu istədiyim paçka-paçka alıram özümü istədiyim gibi. Aysel, mən biraz qəribə uşaq idim. Mənə mama pul verəndə, xalamın yoldaşı, mən hamısını yığırdım. Pulum çatmayan şeyə görə də pulu yığırdım, gedib onu alırdım axırda. Yəni mənim pulum çatırdı. Yığımcıl olmusan. Mənim həmişə kaşlyokumdan nə qədər pul çıxırdı. Dollarlar, 100 dollar, 200 dollar, yəni balaca uşaq. Çünki mən yığırdım, onların hamısını da manat yığırdım. Ən çox verilən pul şirvan olurdusa. Nəyə xərcləyirdin? Yığırdım, misal üçün bir dəfə evə xalça almışdım. Nəsə mamanın ürəyi xalça istəmişdi, getdim yığdım o pulu. Mama da demişdi ki, 150 dollar idi o xalçanın qiyməti, yadıma gəlir. Mən mamaya verdim, al bu xalçanı. Dəstək olmuşsan həmişə. Hə, sonra yığırdım pulları, gedirdim məktəbdə uşaqlara, kukuruzlar var idi oranjlı rəngdə, bəlkə yadıma gəlir. Çox dadlı idi, yığırdım, onları alırdım, uşaqlara verirdim. Sonra kişmişli bulkular olurdu, belə hörüklü. Niyəsə uşaqlara alırdım, özüm çox az yerdim onlardan, amma uşaqlara alırdım, verirdim. Bir dənə də belə kiçik hekayəm var, bəlkə onu danışım səndən. Bunu heç arada danışmamışam. Əslində istəyirdim ki, bunu bir gün Reels paylaşım, amma bunu nəsə indi ürəyim istəyirsən danışmaq. Hakras bir mövzu gəlib. Bir dəfə bizim məhəllədə bizim qonşumuz vardı. Çox yaxşı xanım idi, mamanın da rəfiqəsi idi. O mamadan xahiş elədi, məni götürdü, apardılar parka gəzməyə. Qaydanda bizim mağazaya saldı və hamıza içki aldı. Çox məşhur bir markanın içkisini aldı. İndi adını çəkməyim də. Reklam var. Reklam olmasın. Çox məşhur bir markanın içkisini aldı. Hərəmizə birini verirdi ki, için. Mən də düşündüm ki, gedim evə mama ilə birlikdə içim bunu. İçmədim. Və apardım evə, evdə içdim. Sabahsı gün eşitdim ki, bütün məhəllə, həmən o xanımın qızı, sanki rəfiqəm idi. Bütün məhəllə ilə bir eləmişdi ki, mənim anam ona almamışdı içkini, o bizim içkimizi götürdü, getdi. Güya buna biz sok almışıq da, belə bir şey demişdi. Halbuki o maması mənə almışdı da onu. Güya mən bunların əlindən soqqu alıb aparmışam da içkini. Halbuki həqiqətən də yalandan məni rəfiqə kimi idi, amma məni sevmirmiş belə başa. O elə bir küzlülük eləyir. İndi özü də baxacaqsa başa düşəcək. Çünki o bilmir hələ də ki, mən onu bilirəm o söhbəti. Adını çəkə bilirik. Adını unutmuşam. Baş hərfi. Yadımda deyil. Və gedib bütün məhəllə ilə bunu bir eləmişdi ki, məni sanki arxamca da bir qara işlər çevirirdi. Böhtan şər. Mən də çox pis olmuşdum Aysel, çünki mən ondan hər şeyimi paylaşırdım. Mama mənə nəsə verəndə mən ondan da paylaşırdım. O soku belə gətirsən ki, birlikdə mama. Yəni biz həmişə çox yaxın qonşular idik da.
Və mən bunu bildim. O vaxtda həmin içkinin belə olurdu ki, uduşlu qapaqları olurdu. Qapaqları açırdın, orada nə qədər içki çıxırdı da sənə hədiyyə. Bildim hansı içkidən söhbət gedir. Hə, mən o içkilərin qapaqlarını başladım yığmağa. Təxmini bir 15 qapaq yığandan sonra mən getdim marketdə o 15 qapağı içkiyə çevirdim. 15 dənə içkini aldım və məhəllədə dostlarımın hamısına paylamışdım o içkini. Ki yəni o qız mənim haqqımda belə bir şey danışırdı. Halbuki heç ona layiq deyildim də. Yəni mən həqiqətən o işi görməmişdim. O mənə alınan hədiyyə idi. Və mən eləliklə bütün dostlarıma paylaşdım. Bu da söhbət deyil və indi o marka məndən işbirliyi qurur. İllərdir o marka məndən işbirliyi qurur. Bəli. Vaxt gəlir, vaxt var idi ki, o içki mən özüm ala bilməmişdim. Amma indi o marka məndən əməkdaşlıq edir. Sən ekstrasını eləmişsən. Yəni bu paçka alıram deyil. Yəni mənə verirlər, üzərinə bir ödəniş də. İndi o marka mənə ödəniş edir ki, mən onu paylaşım, reklam edeyim. Görürsən. Yəni orada hardasa o storydə o qızı bir tapıb Təbii ki, dəfə yazıb o qız mənə. Mən cavab verməmişəm. Posta atardı. Sən mənə göndər o qızın profilini. Mən heç vaxt yaxşılığı da, məndən olunan pisliyi də ondan bir insan olmamışam heç bir zaman. Ona görə də elə buradan da bilsin ki, mən onu bilirəm və 30 il ürəyimdə saxlamışam. Bağışladın onu. Bağışlamaq deyil bu Aysel. Yəni mən kin saxlamıram heç kimi, amma heç kimin pisliyini də, mənə olunan bir şeyini unutmuram. Çünki bu yaxşı hərəkət deyildi. Nəticə çıxar. Mən heç vaxt ki, məsələn, ay uşaqdır, qanmır deməmişəm. Çünki mən də uşaq olmuşam, mən o hərəkətlər eləməmişəm. Yəni çox gözəl dedin. Heç kimin uşaqlığı ilə bağlamıram mövzunu. İnsan necə varsa elə də doğulur. Uşaqsansa, yəni pis və yaxşı insan olursan, fərqi yoxdur da. Əgər sən bir insana çörək kəsib ona xasicə belə işlər çevirirsənsə, demək ki, sənin bir insanlığın sorğulanmalıdır. Düzdür. Гнилой человек просто. İdiotka. Просто оставь, все убираешь, оставишь идиотка, гнилой человек. O vaxt 4-5 Yaxladınız. Evimin ən sevimli güşələrindən biridir. Çox sevirəm qardırobumu. Çünki həmişə xəyal edirdim ki, qəşəng böyük qardırobum olsun, haradakı səliqə ilə hər şeyi yerləşdirirəm ki, rahatlıqla da gündəlik kombinləri hazırlayım. Mən belə həm gündəlik ayaqqabıları çox sevirəm. Rahatlığı mənim üçün ən vacibdir, amma bəzi ayaqqabıları var ki, özü çox gözəldir, amma çox narahatdır. Göstərim ən narahat ayaqqabılarımı. Göstər. Mənim ən narahat ayaqqabılarım bu Yves Saint Laurent ayaqqabılarımdır. Bu çox narahatdır, amma çox gözəldir. Bəlkə də olur ki, bəzən öz ayağımda şiş olur, bəlkə ona görə çox ağrıdır. Jimmy Choo'nun ayaqqabılarını çox sevirəm. Bu mənim son illərdə Məşhur ayaqqabılar. Festivalə apardım, amma yadımdan çıxdı geyimi. Çox qəribə şəkildə festival üçün aldıq. Amma unutdum. Yine ayaqqabılarımdan da biri Labutinlər mənim rəfiqəmin hədiyyəsidir mənə. Çox cooldur və həm gündəlik, həm də nə bilim belə axşam arası şam yeməyini belə cool kombinlə çox qəşəng kombinlənir. Burada ən sevimli çantalarımdan biri Bottega çantasıdır ki, hansı ki belə deyim ki, influencer çantası sayılır. Hansı ölkəyə gedirəm, bütün influencerlar demək olar ki, var və çox rahatlıqla kombinlənir. Baxma ki, bordo rəngindədir. Hər şeylə uyğunlaşır. Çox şeylə uyğunlaşır. Sonra bu çantamı çox sevirəm. Düzdür, biraz əzmişəm, amma Demilier markasınındır. Bu da influencer çantalarından sayılır. Çünki belə artıq dünyada çox məşhurdur. Çox trend çantalardan biri sayılır. Çox sevirəm. Hə, mən də çox sevirəm bunu. Biraz əzmişəm, bilmirəm necə düzəldim. amma qəşəngdir. Bu çantam da mənim rəfiqəmin hədiyyəsidir. Bulgari markasınındır. Rəngi çox qeyri-adidir. Bu yaxınlarda sadəcə Nəcibən toyunda istifadə edə bilmişdim. Çünki orada da elə fıstıq rəngi geymişdim. Çox qəşəngdir. Onu kombinləmişdim. Belə minicik qəşəng bir çantadır. Və burada belə gördüyünüz bijuteriyalarım var. Bu yer gəlmişkən mamamın hədiyyəsidir bu saat. Bunu çox sevirəm. Gözümə o dəydi. Doğrudan. Çox qəşəngdir. Belə rose gold rəngində çox xoşuma gəlir. Və çox parıltılıdır. Bunu Temudan zakaz eləmişik. Çox qəşəngdir. Çox qəşəngdir. Belə chokerlər. Ümumiyyətlə Temuda çox qəşəng. Çox qəşəng də parıldayır. Hə, çox qəşəngdir. Nə var burada? Şalımdan çıxıb nə var orada? O, nə qədər məhsul var. Şimdi burada. Bunlar mənim izləyicilərim üçün yığdığım hədiyyələrdir. Məsəl üçün sevdiyim markalardır. Mən. Amma rəfiqələrim, dostlarım bu siyahıya girə bilmir. Həmişə də küsürlər mənə. Günlük dostumdan çıxa bilərik. Mən belə sevimli məhsullarımı yığıram bura. Və bu daha çox yeri gəlmişkən indi biraz azalıb izləyicilərə belə hədiyyələr eləmək lazımdır. Estée Lauder falan, Victoria's Secret'in burada
parfümləri var. Hələ daha çox o gün də hədiyyə verdikcə Bu çox azalır. qəşəngdir. Bu çox qəşəngdir. Gəl elə bunu belə Bunu deyim. neyniyək? YouTube-da verilişimizin altında ən gözəl şərh yazan izləyicimizə hədiyyə edərik. Doğrudan. Gözəl rəylərinizi gözləyirəm. Hələ yanında Mən başqa özümdə hədiyyə də yazacağam. qoyacağam, təkcə bu olmayacaq. Bəli. Wow. Burada yoxdur biz həmin əl hədiyyə. açıq. Biz əl açıq. Yox, burada Super. yoxdur, amma qoyacağam başqa bir hədiyyələr də olacaq. Super. Profil və analiz edib bir neçə köhnə şəkilləri və postlarımı paylaşdığım postları tapmışam. Onları sənə göstərmək istəyirəm Göstər. və maraqlıdır ki, hələ də eyni düşüncədəsən, yoxsa yox. Əvvəl uzun-uzun mətnlər yazırdım şəkillərin altında. Emojilarla dolu. İndi amma otururam bir cümləni belə 50 dəfə fikirləşirəm ki, nə yazım. Bir şəklimiz var. Burada diktabandasan. 2018-ci ildir və yazdığın mətni oxumaq istəyirəm. Salam xanımlar. Geyimdə sizin üçün ən önəmli detal nədir? Mənim üçün ayaqqabı. İl 2018-dir. Çox sevirəm. Çox zaman hündür topuqlu ayaqqabıları seçirəm. Üstündən 8 il keçib. Eyni qalıb. Evdə də gəzirəm, bəli. Yəni bu nədir? O da manifestdir. Görürsün necə formalaşmışam o vaxtdan Doğrudan da. düşüncələrim. Prosta çanta da əlavə olunur bura. Çanta da mənim üçün çox vacibdir. İndi evdə ta çanta ilə gəzmirəm, da çox şey. Təzə gəz. Açırsan sumkanın içində. Produktlar onun içindən çıxır. Yaxşı ideyadır amma. Bir dənə də burada postumuz var. Belə bir Dastan şəkildir. yazmışam, kitab yazmış. 2020-ci il 3 mart. Qeyd edirsən burada ki, az öncə həyatda duruşunu bəyəndiyim xanımlardan birinin intervyusunu izlədim. Və sanki ruh əkizimi tapdım. O xanımdan ilhamlanaraq yazıram. Mən həmişə istədiyimi xəyal edib daha sonra yaşamışam. Burada da bir neçə gün öncə paylaşdığım postu, manifest haqqında danışırsan əslində. Amma şükür etmişəm həmişə qeyd edirsən. Və burada bir məqam var. Qeyd edirsən ki, bu mənim şuuraltı gücümdür, uşaqlıqdan var. Düşündüyüm, istədiyim hər şey çox asanlıqla qarşıma çıxır. Və bu gün də bilirəm, hətta əminəm, bir istəyim də var, onu yaşayacağıma. Mənə indi bu yazdığında 3 sual maraqlıdır. Biri odur ki, sən qeyd edirsən ki, çətin idi, amma o zaman belə əmin idim dəyişəcəyinə hər şeyin. 5 yaşım var idi, amma həmin an, yazdığın an, o 5 yaşında nə baş vermişdi, o çətin qeyd elədiyin? Mən ümumiyyətlə həmişə deyirəm ki, uşaq vaxtı mən bir uşaq kimi olmamışam da. Yəni çox bir dərin düşünən, dərd çəkən, əzab çəkirdim belə ürəyimdə. Və o da yəqin o anlardan biridir ki, hansı ki anam çox xəstə olurdu və mən düşünürdüm ki, tezliklə sağalacaq. Və bir gün mənə mamanın rəfiqəsi demişdi ki, bəs oruçluğa girir, bu ay hamı oruç tutur. Mən də demişdim ki, oruç nə deməkdir ümumiyyətlə bilmirdim. Dedi, sən Allahdan bir arzu istəyirsən, dilək diləyirsən, amma onun həyata keçməsini istəyirsən, sən bu qədər ac qalmalısan da. Mən də demişdim ki, yaxşı, mən də diləmişdim ki, anam sağalsın. Və mən bir gün yadıma gəlir ki, oruç tutmuşdum. İlk dəfə imsaka da nə yediyim yadımdadır, iftara da nə yediyim yadımdadır. Hamısı və ikinci gün tutanda, amma məktəbdə yox, məktəbə getmirdim onu da deyəsən elə. Mən belə qaytarmışdım, çox pis hiss edirdim, çünki çox balacaydım. Amma mənim anam ondan sonra heç vaxt yataq xəstəsi olmadı. Ondan sonra tamamilə sağaldı. Niyyət eləmişdi. Halbuki 7 il idi, yataq xəstəsi idi. Ondan sonra mama sağaldı və ondan sonra heç vaxt elə ağır xəstələnməmişdi. Və həmin gün mənim inam gücüm artdı. Mən hər şeyə çox inanmağa başladım. Çünki insan yaradılışında ümumiyyətlə nəyisə inanmaq istəyir. Kimsə Allaha inanır, kimsə kainata inanır, kimsə enerjiyə, kimsə inəyə, kimsə Buddaya, hər bir şeyə inanır da. Yəni sadəcə inanmaq istəyir. Ona görə də mən də Allaha olan inancım çox böyükdür və hər zaman ürəyimdə belə söhbət edirəm. Necə ötürmüsənsə, doğrudan da reallaşır. Sağaldım amma ondan sonra. Ona görə də mən orada onu qeyd edirəm ki, mənim ilk inam gücüm onda formalaşmışdı. Və bu gün də bilirəm, hətta əminəm, bir istəyim də var, onu yaşayacağıma. O bir istək yadındadır, nədir?
və yaşamısan mı? Qırmızı xalaya çıxmağımdır. Doğrudan. 100%. Mənim başqa elə böyük arzum olmurdu. Və o bu il reallaşıb, Keçən 5 il, il hə, üstündən hə, keçib reallaşıb. Möhtəşəm. Və mən hamıya deyirəm ki, o mənim ilk xalımdır. Mən xalaya çox çıxacağam. Elədir. Əminəm ki, Mənim o elədir. ilk Çox xalımdır, o görəcəyik. çox olacaq hələ. O bir başlanğıcdır. Hər rəng halda gözləyirik sən. Xarici vətəndaşla ailə qurardın. Mənim üçün heç bir fərqi yoxdur. Əslində mən elə uşaqlıqdan düşünürdüm ki, mən Uşaqlıqdan hətta düşünürdüm ki, ola bilər. Çünki biraz daha fərqli düşüncələrim olub həmişə. Amma indinin özündə də mənim hansı rəfiqəm ki, xarici vətəndaşla evlidir, maşallah çox xoşbəxtdirlər. Buradan da salam deyirik. Yəni həqiqətən təbii ki, bizim çox yaxşı oğlanlarımız var. Söhbət ondan getmir, amma bizim bir çox oğlanlarımız, hətta çox yaxşı oğlanlarımız da var ki, hansı ki, həyatında istəməz ki, məşhur bir xanım olsun. Bu da bir fakt olaraq qalır. Düzdür, Fərqi yoxdur, yəni o xanım çox hörmətli bir xanımdır olar, amma biraz qaldıra bilmirlər onu. Elə rəfiqəmiz Xatirə xanımın sözünə qüvvət. Düşünürəm ki, hər kəs öz insanını tapmalıdır. Fərqi yoxdur bu hansı qitədə yaşayır, fərqi yoxdur hansı millətə aiddir. Səni anlasın, sənə aid bir insan olsun, hansı ki sənin qəlbində huzur verir və sən bu insanın üzünə baxıb başa düşürsən ki, sən nə qədər xoşbəxtsən bu insanla və nə qədər ömürlükdür bu hər bir şey. Çünki bəzən olur ki, sən münasibətin içində olursan, amma insana baxırsan, sən görürsən ki, axıra kimi getməyəcək, sən başa düşürsən ki, hardasa qırılacaq və axır əvvəldə qırılır. Çünki insan daxili hisslərinə, özünə güvənməlidir. Mən nə vaxt özümə güvənməyi seçirəm, İntuisiya. hə, intuisiyam. Mən həqiqətən də düzgün yola gedirəm. Ümumiyyətlə düşünürəm ki, insan öz hisslərinə güvənməlidir və bir insana baxanda sən başa düşürsənsə ki, əgər bu insanla sən ömrünün sonuna kimi bərabər ola bilərsən, hə, əsl münasibət məncə budur. Əsl insanı tapmaq budur. Mənə 5 il sonraki Aynidən danış. Ay, Aysel. Hekarlar kimi sual verir. Mən belə deyim ki, mən bəzən biz bəzi bir atmosferə düşürük, qalıba salırıq özümüzü. Biz düşünürük ki, bizə bu lazımdır. Mən bunu istəyirəm, mən özümdə bunu görmək istəyirəm, gələcəyimdə bunu görmək istəyirəm. Amma bir türlü olmur. Sonra sən baxırsan, gəlsin o sənə lazım deyilmiş də. Sən prosta hamı bunu eləyir deyə. Sən də atmosferə düşürsən, desən ki, mənə də yəqin lazımdır da. Yəni hamı bunu eləyir də. Hamı günorta saat 3-də abed eləyirsə, tutaq ki, mən də abed eləmək istəyirəm. Amma bəlkə mən acmıram. İstəmirəm, ehtiyacım yox. Ehtiyacım yoxdur. Hamı ailə qurur, deməli mən də qurmalıyam. Hamı iPhone istəyir, mən də. Onu çox düşünmüşəm. Əslində bu mövzular biraz mübahisə verir. Ona görə insanları belə qıcıqlandırmaq istəmirəm bəzi mövzularda. Amma mən deyirəm ki, insan özünü necə yerdə görür? Mən bilmirəm mən necə yerdə görəcəm, amma mənə həyat mənim üçün doğru nəsə ora aparacaq. Mən 5 il sonra məni nə xoşbəxt edirsə, mənim üçün nə doğrudursa, məni həyat ora aparacaq. Axarına buraxırsan. Axarına buraxıram və mən sadəcə arzularımı qururam, arzular edirəm. O 5 il sonra tamamilə başqa bir Aynişan da ola bilər. Amma mən istəyirəm Aynişanın ən xoşbəxt, ən gözəl versiyasına çevirsin. Özün belə tanımadıq, heç görmədik. Mən uşaqlıqdan həmişə bunu deyirdim. Mən bunu izləyicilərə demək istəyirəm. Bəlkə nə bilim bir o yanlış olar kimlərdəsə. Mən balaca qız idim. Mən heç vaxt arzu tutanda, heç vaxt Allahdan nəyisə xüsusən istəməmişdim. Həmişə deyirdim ki, mən çox xoşbəxt olmaq istəyirəm. Biz xoşbəxtçiliyin içində bir neçə punktlar qoya bilirik də, amma bizi həqiqətən də nə xoşbəxtdir, onu sadəcə Allah bilir. Çünki Allah bizi yaradı və o bilir ki, biz əslində bu dünyaya nə üçün gəlmişik, bizim missiyamız nədir və bizi nələr xoşbəxt edir. Mən istəyirəm ki, məni nə xoşbəxt edirsə, mənə onu versin və 5 il sonra da mən orada olum. Çox qəşəng danışdın və eyni bu fikirləri və eynən də uşaq vaxtı həmişə qeyd eləyirdim ki, mənim üçün xeyirlisi nədirsə, o olsun. Çünki mən istədiyim şey ola bilsin ki, mənim üçün xeyirli deyil və həmişə fikirləşmişəm ki, Tanrı məni çox istəyir və məni çox istəyirsə, istədiyim şeyi mənə xeyirlidirsə, zamanında, vaxtında verəcək. Əgər istədiyim şey xeyirli deyilsə, mənə bunu vermirsə, deməli mənim üçün xeyirli deyil. Ona görə çox, yəni heç babnimə. Biz